Koronavirusa yoluxan əməkdar artist Yaqub Surovçu vəfat edib. Primetime.az xəbər verir ki, bu barədə APA-ya Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov məlumat verib. O, sənətçinin bir saat əvvəl vəfat etdiyini deyib. Qeyd edək ki, koronavirusa yoluxan əməkdar artist bir müddət əvvəl Yeni Klinikanın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Xatırladaq ki, Yaqub Surovçu 1956-cı ilin aprelin 8-də Təbriz şəhərində anadan olub. Allah rəhmət eləsin. Ən son xəbərləri Primetime Az'ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.